Həmkarlar İttifaqının Respublika Şahmatlama Klubunda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 94-cü ilinə həsr olunmuş bütün dərəcələr üzrə açıq şahmat birinciliyi start götürüb. Yarış İsveçrə sistemi üzrə 9 turdan ibarətdir. 150-dən artıq gənc şahmatçının qatıldığı yarış müxtəlif yaş qrupları üzrə keçirilir. Qaliblər qiymətli hədiyyələr, kubok və medallarla təltif ediləcək. Yarışlar beynəlxalq və respublika dərəcəli hakimlər tərəfindən idarə olunur. Yarışların keçirilməsində əsas məqsəd gənc şahmatçıların oyun təcrübəsini artırmağa xidmət edir.